Vitse-spiker Bahar Muradova Milli Məclisə növbədən kənar seçkilərin təyin edilməsi barədə Azərbaycan Prezidentinə müraciətin edilməsi ilə bağlı Milli Məclisin qərarını oxuyub. Qərarda bildirilib ki, Azərbaycan Respublikası islahatlardan kənarda qalmamalıdır. Qərar oxunduqdan sonra səsə qoyulub. 99 lehinə, 1 səs əleyhinə, 1 nəfər bir tərəf olmaqla müraciət qəbul edilib. Spiker deyib ki, ola bilsin sabah Milli Məclisin sonuncu plenar iclası keçirilsin.